Polis Xaşuri'de qrup şəklində törədilmiş zorakçılıq iddiamı ilə 3 nəfəri saxlayıb. Bu barədə məlumatı Daxili İşlər Nazirliyi yayıb. Qurumdan verilən məlumata görə təqsirləndirilən şəxslər Xaşuri'nin Ali kəndində bir nəfərə qarşı fiziki zorakçılıq törədiblər. Baş vermiş hadisə ilə bağlı Gürcüstan Cinayət Məcəlləsinin 2 ilədək müddəti azadlıqdan məhrum etmə nəzərdə tutan 126-cı maddəsinin 1-ci hissəsinin B bəndi ilə istintaq aparılır. Həmin maddə qrup şəklində törədilmiş zorakçılığı nəzərdə tutur. Batı müdə klublardan birindəki mübahisə zəmində 2 nəfər yaralanıb. Hadisə dünən gecə baş verib. Xəsarət alanlar Medical Center klinikasına aparılıblar. Həkimlərin bildirdiyinə görə onlardan biri ağır vəziyyətdədir. Bud nahiyəsindən yaralanıb. Digər 22 yaşında olan kişinin isə sinəsindən yaralayıblar. Gürcüstan Daxili İşlər Nazirliyindən Interpress verilən məlumata görə hadisəni törətməkdə şübhəli bilinən şəxs isti izlərlə saxlanılıbdır. Baş vermiş hadisə ilə bağlı Gürcüstan Cinayət Məcəlləsinin 117-ci maddəsi ilə istintaq başlanılıbdır. Həmin maddə sağlamlığa qəsdən ağır ziyan vurulmasını nəzərdə tutur. Rusavi'de baş vermiş partlayış nəticəsində bir nəfər ölüb. Bu barədə məlumatı 10C-yə Daxili İşlər Nazirliyindən təsdiqləyiblər. Məlumata görə metal qəbulu məntəqəsinin həyətində qaz balonu partlayıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisə ilə bağlı Gürcüstan Cinayət Məcəlləsinin 240-cı maddəsi ilə istintaq başlanıldırılıbdır. Həmin maddə mədən, tikinti və ya digər iş zamanı təhlükəsizlik qaydalarının pozulması nəticəsində insan həyatının itirilməsini və ya digər ağır nəticələrə səbəb olmanı nəzərdə tutur.